Bismillahirrahmanirrahim. Elhamdülillahi va salatu vesselamu ala ma'lan nabiyyi ba'da ma ba'd. Salamun aleykum ve rahmetullah ve berekatu. Həmçinin qardaşlar bu ə, Ramazan ə, ayında ə, edilən əməllərdən hansı ki bizi daha da yaxınlaşdırır və həm Allah'a yaxınlaşdırır, həm bir-birimizi yaxınlaşdırır, qonğunluq cəhətdən, qonşuluq cəhətdən, ümumiyyətlə insani cəhətdən, insanlıq cəhətdən. V onlardan da biri sədaqədir. Sədaqə. Sədaqə Yəni insan Allah rızası üçün nəsə ehtiyacı olana nəsə versin. Hə, və biz baxırıq məsələn Ramazan ayı ibadət ayı xüsusən olduğuna görə ibadəti çoxatmaq lazımdır. Və çox o ibadəti çoxatmaq, yəni yollarından da biri, nə əməllər var elə-ginə. Onlardan da biri sədaqətdir. Sədaqətin azı çoxsu yoxdur. Sədaqətin vaxtı yoxdur. Məsələn zəkatın vaxtı var. Zəkatın miqdarı var, nə vaxt artıq sənə zəkat düşür və s. və sair. Onlar hamısı ayrıca hökmləri var. Amma sədaqədə bunlar yoxdur. Sədaqədə vaxt yoxdur, miqdar yoxdur. Yəni imkan olanda imkansıza, imkansız bir insana kömək eləmək o İslamlandır. İslamın gözəllliyindən də əslində. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ümumiyyətlə sədaqə e, nə qədər versən, o da əcrini artır. Xüsusən də Ramazanda Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki bir miskinə, bir yəni ehtiyaclıya sədaqə verirsə, ocağın üçün, üçün yazılır sədaqə. Amma yaxınıma verirsənsə, yəni qohumuna, onda sən 2 dəfə savab qazansan. 2 dəfə savab. Birinci sədaqəyə görə, ikinci də yaxın qohumuna, qohumuna verdiyinə görə. Təsəvvür edin, yaxın qohunun yenə necə əcri artırır sədaqə verəndə də. Və ə, ona görə Sadəqə bu ibadətin bir növüdür, bizə Allah'a yaxınlaşdırır, cəhənnəmdən uzaqlaşdırır. Bizim dualarımızı qəbul olmağına səbəb olur, hətta hətta bəlaları uzaqlaşdırmağa səbəb olur. Hətta sağlamlığa səbəb olur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki: "Dəv və mərda'tum, dəv və mərda'kum bi sadəqə." Yəni sadəqənə xəstələrinizi və ya xəstəliyinizi sağaldın. Yəni sədaqə vermək hətta xəstəni sağalmağına səbəb olur, səbəb ola latala şəfa verir. Ona görə bu ay mübarək aydır. Çalışın bu ibadəti də tətbiq eləyin. Allah Subhanahu taala qəbul etsin. Assalamu aleykum və rahmetullah və, və bərəkətu.